Yine payız gelir. Serin mi hesir? Yine qatarlanıb duruna köçidir. Gün üzü görməyən ümidlərimsə, saralmış yarpaqdik, qopub elənir. Sevmədim payızı, sevmədim heç vaxt. Qəlbimə, ruhuma sanki dammışdı. Fəsillərə bənzər insanın ömrü, mənimsə ömrümün çoxu payızdı. Tərk edib yuvasın köçəri quşlar, bizi tərk eləyən doğmalar kimi. Durnalar, qaranquş baharda dönər, gedən doğmalarsa qayıtmır geri. Diqqət et, yaxşı bax yaxınlarına, hopdur hafizənə, yaz yaddaşına. Bugün deyib gülən söhbət etdiyin sabah gəlməyəcək bəlkə qarşına. Payızın yağmuru gözyaşı kimi, suya həsrət qalan torpağa məlhəm. Mənim fikirlərim misralarımsa narahat qəlblərə, ürəyə məlhəm. Demirəm tək məndə yaşanır bu hal. Bəlkə sənin qüssən məndən böyüdü. Ömrümüz günümüz ötdüyücə inan, qocalsaq baharda, payızdı, qışdı. Gəh külək, gəh yağış, gəh gün çıxacaq. Bir gündə gör necə hal dəyişəcək. Payızı sevməsəm, istəməsəm də mənim ruh halıma çox bənzəyəcək. Qar altdan boylanan ağ çiçək kimi, bulud üzərindən qalxan gün kimi. Təsəllim tərk edən doğmanın yerin tutan körpələrdir, bir ümid kimi.